nəfər adam qadını yola verib. Bizi heç kim... İmişlər rayonunda bazarda obyektləri yanmış sahibkarlar dəymiş ziyanın ödənilməsi ilə bağlı icra hakimiyyətinin qəbuluna gedib, müsbət cavab almadıqdan sonra rayonun mərkəzi yolunu bağlamağa cəhd ediblər. Keçən dəfə icra dedi ki, 9 nəfər adam qadını yola verir. Bizi heç kim eşit. Neynə mənim, mən elə məsələ yaparmamalıyam. Haqqı yerdə tələb edir. Ay, kimse var mı?